Azərbaycan və Qırğızstan arasında müxtəlif sahələri əhatə edən çoxşaxəli əlaqələr mövcuddur. İstər iki tərəfli, istərsə də beynəlxalq münasibətlər sistemində hər iki respublikanın ortaq mövqeləri mövcuddur və tərəflər bir çox beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq edir. Qırğızstan Respublikasının prezidentinin Azərbaycana səfər çərçivəsində iki ölkə arasında strateji tərəfdaşlıq haqqında bəyannamənin imzalanması da bu əlaqələrin artan xətt üzrə inkişafından xəbər verir. Bu bəyannamənin imzalanmasından sonraki mərhələdə artıq tərəflər arasında əlaqələr bütün sahələrdə ən yüksək səviyyəyə qalxacaq ki, bu da əslində həm Azərbaycanın xarici siyasəti baxımından, həm də Qırğızstanın xarici siyasəti baxımından vacib əhəmiyyətə malik addım kimi qiymətləndirilə bilər. Xüsusən vətən müharibəsində Ermənistan dəfələrlə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında Azərbaycan əleyhinə qərarların qəbuluna cəhd etsə də, təşkilata üzv ölkələr, o cümlədən Qırğız Respublikasının Azərbaycanı birmənalı dəstəkləməsi rəsmi İrəvanın arzusunu ürəyində qoydu. Yeni bəyannamə həm də təşkilatda təmsil olunmasaq belə orada sözümüzün eşidilməsi baxımından önəmlidir. Azərbaycan regional və qlobal münasibətlərdə tam şəkildə iştirakını şərtləndirən bir neçə kilid ölkə var. Onlardan biri Qırğızıstandır. Diplomatik münasibətlərin 30 illiyi münasibəti ilə belə bir addımın atılması və Qırğızıstanla strateji əməkdaşlıq haqqında bəyannamənin imzalanması Azərbaycan xarici siyasətinin Orta Asiya istiqamətinə doğru müəyyən nüfuz qazanmasının göstəricisidir. Əvvəl onu qeyd edirik ki, Qırğızıstan bölgədə bir sıra qlobal güclərin toqquşduğu məkandır. Çinin, Rusiyanın, Türkiyənin, İranın, ABŞ-ın və belə bir kontekstdə Qırğızıstan həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında Rusiya ilə Ermənistanla birgə təmsil olunan ölkədir. Bu mənada Qarabağ müharibəsinin gedişində biz Qırğızıstan mövqeyini Azərbaycanın milli maraqları ilə üstə düşdüyünü şahid olmuşduq. Qeyd edək ki, iki ölkə arasında dövlətlərarası şuranın yaradılması, kənd təsərrüfatı, rabitə və informasiya-kommunikasiya texnologiyaları, əqli mülkiyyətin qorunması və digər sahələrdə əməkdaşlığın inkişafı ilə bağlı memorandumlar imzalanıb.